Sen de sular ne cinsiniz? Ben Ayşe. Cümşürlü bu cinsinde 5. sınıfın cilisinden Unit 5 Lesson D bölmesini başa salacağım. Bölmemizin adı What's the weather like Z'ydi. Yani hava hoşlayırsan, yani hava necədir daha doğrusu. Necə bir hava xoşluyursan, bölməmizin adı budur. Və ancaq hava ilə bağlı çalışmalardır. Bəlisi, baxaq çalışmalarımıza. Birinci çalışmada listen to 5 audio messages. Match the children to the cities they are in now. İndi dostlar, burada 38-ci track-i qoyasacaq. Daha sonra burada deyir ki, audio mesajına 5 nəfərin audio mesajına qulaq asın. Sonra uşaqların indi olduğu, hal-hazırda indi olduğu şəhəri, yəni müəyyən edin. İndi bu 5 nəfərin biz deməli qulaq asacaq dediklərinə, daha sonra çalışmamızı işləyəcəyik. Hi friends, I am visiting my aunt. I am in track 38. 1. Hi friends, I am visiting my aunt. I am in Istanbul now. It is cold and snowy here, but I love it. I stay at home with my aunt and she tells me interesting stories. 2. Hi, I miss you a lot. I'm far away from Azerbaijan. I'm in New York now. I can't go out now because it's raining. I don't like rainy weather because I can't ride my bike in rainy weather. 3. Bonjour. Bonjour is hello in French. Yes, I'm in Paris now. I'm learning French. It is snowing here. I love snowy weather because I can play snowballs with my friends after classes. 4. Hello. I'm not planning to leave my hometown. My friends from Turkey are coming here. Today, Baku is windy, and we are planning to fly kites in the park. 5. Hi, I am back home. I am staying at my grandparents' house. I am here with friends from Azerbaijan. Now I am taking them to see Buckingham Palace. Today it isn't snowing. It is sunny here and we are having fun. Track 5. Baxa çalışmamıza. Deməli dostlar, Leyla. Leyla birinci İstanbuldur. Demək, burada əslində, hə, mən sizə deyim də, Leyla birinci İstanbula gedir. Bir olacaq A, ikinci şəkil olacaq, yəni Murad. Murad orada hara gedirdi? Yadınıza salaq. Deməli, New York. New Yorka gedirdi. Ona görə olacaq 8, ikinci olacaq B. Üçüncü Yahya. Yahya olacaq. Yahya burada Paris'ə gedirdi. Onda Paris yazacağıq. 3C. 4-cü Şəms. Şəms isə deməli burada Baku var, bir də London var. İndi bunlardan birini yadımıza salaq. Jake hara gedirdi? Buckingham Palace-a gedirdi. Buckingham Palace London'da. Ona görə 4 şəms olacaq. D variantı Baku. Yahya isə olacaq London. E variantı. Belə, ikinci çalışmaya baxaq. Listen again. And as for the question, choose A, B or C. Burada da yenə qulaq asacaq.
Sonra da burada sual verir. What is the weather like in the cities? Şehirlerde havanın, daha doğrusu hansı şehirde havanı hoşlayırsan? İndi burada yine verilib. Burada da yenə 38-ci track var. Oruna yəqin yenə qulaq asacaq. Sonra bu uşaqlardan hansı bir bunlardan hansı bir havanı sevirsə, onları qaralayacaq. Dostlar, mən dedim ki, elə qulaq astıq, bir dənə də oxuyaq belə üzdən. Leyla, hi friends, I'm visiting my aunt. Salam dostlar, mən bibimə və yaxud xalamam baş çəkirəm. I am in Istanbul now. Mən indi İstanbuldayım. It is a cold and snowy here, but I love it. Bura soyuq və qarlıdır. Lakin mən bunu sevirəm. Demək, Leylaya biz yazmalıyıq ki, deməli, cold Leyla olacaq. Cold və cold and snowy. Deməli, sonra nə deyir? I stay at home with my aunt and she tells me interesting stories. Mən xalamgil ilə birlikdə qalıram evdə və o mənə maraqlı hekayələr danışır. Murad, hi, salam, I miss you a lot. Mən sizin üçün darıxmışam. I am far away from Azerbaijan. Mən Azərbaycandan gəlirəm. I'm in New York now. Mən indi New Yorkdayım. I can't go out now because it is raining. Mən deməli çöldən gəlmirəm indi, çünki deməli yağışlı da hava. I don't like rainy weather because I can ride my bike in rainy weather. Burada deyir ki, I don't like rainy weather. Mən yağışlı havanı xoşlamıram. Çünki mən öz velosipedimi yaxşılı havada sürə bilmirəm. Burada onun Murada xoşladığı fəsil, daha doğrusu hava yazılmayıb burada. Burada yazılmayıbdır. Amma biz bir yerə qeyd eləyək ki, bu yəni yaxşılı havanı sevmir də yenə də. Murad don't like, daha doğrusu doesn't like, deməli, rainy weather, doesn't like rainy, yazım bilim. Aha, Yahya, bonjour, bonjour is hello in French. Bonjour, Fransaya salam deyir. Yes, I am in Paris now. Bəli, mən indi Parisdəyim. I'm listening French. Mən Fransa dilini öyrənirəm. It is snowing here. Bura qarlıdır. I love snowy weather because I can play snowballs with my friends after classes. Mən qarlı havanı sevirəm, çünki mən deməli dərsdən sonra dostlarımla birlikdə qar topu oynaya bilirəm. Şəms, burada deməli Yahyanı da qeyd edək. Yahya da deməli snow. Like snow. Daha sonra. Shams, hello, salam. I'm not planning to leave my hometown. Salam, mən hometown, yəni şəhərlər arası da. Şəhərlər arası planım yoxdur. My friends from Shaky are coming here. Deməli, mənim dostlarım Şəkidən gözüm ağrıdır belə dostlar ekran baxmamıyorum. Geçirəm. My friends from Şəki are coming here. Mənim dostlarım burada Şəkidən gəlirlər. Today Baku is windy and we are planning to fly
kids in the park. Burada deyir ki, bu gün Bakı küləklidir və biz parkda fly kites, yəni çərpələnc uçurduruq, tutmağı planlaşdırırıq. Deməli, onda Şəms də Windy-ni xoşdur. Şəms Windy. Daha sonra Jack. Hi, salam. I am back home. Mən evə geri qayıdıram. I am staying at my grandparents' house. Grandparents, yəni mənim elə bil ki, nənəmlə babamın yanında qalmaqda. Parent əslində valideyn deməkdir. Amma grandparents deyəndə uca, yəni yəni bu qoca formaya düşürdü, yəni qoca insan himayəsində, yəni belə. I'm staying at my grandparents' house. Mən deməli nənəm və babam günün evində qalıram. I'm here with my with friends from Azerbaijan. Deməli nə yazdı burada? Mən burada dostlarımla Azərbaycandan qalıram da orada. Azərbaycandayam. Now I am taking them to see Buckingham Palace. İndi mən Buckingham Palace, yəni Buckingham sarayında onları görürəm. Today it isn't snowing. Bugün qarlı deyil. It is sunny here and we are having fun. Bu, yəni bura günəşlidir və biz hamımız əylənirik. Burada deməli JK də yazacaq ki, sunny. JK də yazdıq, sunny. İndi çalışmamıza baxaq. Elə yaxşı oldu elə. Yəni biz də dəfə 38-ci trekə qulaq astıq. Daha sonra həmin o dinləməni arxa səhifələrdə tərcümə elədi. O yaxşı oldu elə. Unit 5 idi da. Dən açım buranı. Aha. İndi burada qaralayaq. Yəni variantları uyğunlaşdıraq. Deməli, birinci Leyladır. Leyla, cold və snowy. Snowy. Deməli, cold, soyuq, qar. Onda olacaq C variantı. Mən xoşlayır. İkincisi Murad. Murad da yazdıq ki, rainy. Rainy, yəni küləkli də. Burada olacaq B variantı. Yahya. Yahya da snow. Qar xoşluyur. Burada da snow qaralayacaq. Dörddə də Şəms. Şəms də windy. Yəni küləkli havanı. C variantını xoşluyur. 5. Jake. Jake də sunny. Yəni günəşini xoşluyur. Belə, indi siz bunu köçürün və səhifə 67-yə baxaq. 67-də üçüncü çalışma. Deməli, baxım. Unscramble the letters and from words. Write them in your notebook. Burada deyir ki, dostlar, example verib, baxın. İndi başa düşməyəcək sizdə. Bu nə yazılıb burada? Sonra da yazılıb, you need this to fly a kite. Sənin, deməli, çərpələngi uçurtmağa bunun ehtiyacı var. Cavabı olacaq wind, yəni küləklə uçururuq da çərpələngi. Qarışıq-qarışıq yazıblar ki, yəni çalışma marağı olsun da. Sonra bizə verib, Arin, this is water and comes from clouds. Deməli, bu... Deməli, clouds, yəni buludlardan gələn bir sudur. Hə, ona görə birincisi olacaq rain. R-E-I-N.
rain olacak. Daha sonra, this is yellow and hot. You can't see it at night. Bu sarı renktedir ve istidir. Sen gecelerde onu bunu görebilmersen. Olacak sun, yani güneş. Sun. Daha sonra, this is cold and white and comes from clouds. Bu soyuqdur. Bu soyuq və ağır... necə başa salın cümləni? Bu soyuq, ağ və buludlardan gələn gəlir. Sizcə nə ola bilər? Əlbəttə ki, snow, yəni qar. Daha sonra, this is often grey and gives us rain. Bu, deməli, grey boz deməkdir də, yəni bu tez-tez boz rəngə çalır və yağış verir. Yağış, yəni olmağına kömək eləyir. Bu da olacaq, yəni dördüncüsü olacaq cloud. Yəni bulud. Daha sonra children can play with them in winter. Uşaqlar qışda onlarla oynaya bilirlər. Burada olacaq snowballs. Yəni qar toplar. 5-ci də snowballs. Balls. Daha sonra, you can see them only at nights in the sky. Burada isə deyir ki, sən səma, sky səma deməkdir. Sən səmada gecə olan vaxtı yalnız onlar görə bilərsən. Burada da olacaq. Əlbəttə ki, stars, yəni ulduzlar. Stars olacaq. Belə, bu çalışma da sandı. İndi dördüncü çalışmaya baxaq. Choose a correct apple. Burada example verilib. It is windy or wind today. Burada elə bir sizə başa salım da. Yəni, burada indi siz deyəcəksiniz ki, niyə windy yazıb, windy yazmayıb? Çünki baxın, cümlə qurmaq istəyirsinizsə, doğru qurmalıyıq. Yəni, məsəl üçün deyirik ki, bugün hava küləklidir. Küləkli deməyəcəyik, küləklidir deyəcəyik. Ona görə wind yazacaq. Let's fly our kites. Gəlin, bizim tərpələnglərimizi uçurdaq. Daha sonra, there is a strong, burada... wind olacaq, wind. Çünki güclü küləkdir. Güclü küləkdir olacaq, wind. Let's stay at home. Gəlin, deməli, evdə qalaq. Daha sonra, iki, it is sunny sun today. Bugün günəşlidir deyə bilərik də. Ona görə sun yazacaq burada da. Sunny. Aha. Let's go to the beach. Gəlin, deməli, çimərliyə gedək. Look at this. Burada artıq deməli deyir ki, günəşə bax. Sun olacaq. Burada da look at the sun. It is getting red. Bu deməli qırmızıya çalır. It is rain. İndi burada indi yağışlıdır deyə bilərik. Raining. Take your umbrella. Yəni umbrella çətir deməkdir. Yəni zontik deyirik də rusca. Deyir ki, çətiri götür. There are dark burada dostlar clouds
Zira dark clouds in the sky olacaq. Çünki deyə bilmərik ki, biz səmada deməli dark tünd, səmada tünd buludlar var. Əlbəttə ki, deyəcək ki, buludlar var. Onca da clouds olacaq. 6. There is a lot of burada isə snow olacaq. İndi cümlənin ardına da oxuyarıq. Çöldə çoxlu qar var. Let's play snowballs. Gəlin qar topu oynayaq. Daha sonra 5-ci çalışma. Ask and answer the questions. What's the weather like today? Bu gün hava necə olduğunu xoşlayırsanmı? Do you like it is rainy today? Bu gün yaxşıdır. Yəni bu gün hava yəni necədir belə? Do you like rainy weather? Sən yağışlı havanı xoşlayırsan? No, I don't. Xeyr. Why? Nə üçün? I can't go out. Mən çölə çıxa bilmirəm. Yəni gedə bilmirəm. 6-cı çalışma. Describe the pictures. Şəkilləri təsvir edək. Bu əslində 6-cı çalışma game kimi bir şeydir, amma yazıblar writing yazılı bir şeydir. Bunu sizə özünüz yazarsınız. Çünki burada asandır bu. Təsvir edəcəksiniz. Birinci şəkilə baxacaqsınız və səsini yazacaqsınız ki, it is sunny today. Bugün günəşlidir hava. We are fun, having fun. Biz yəni deməli əyləncəliyik. Daha doğrusu bu əyləncəlidir. Yəni there is we are in the beach. Biz çimərlikdəyik də, yəni otların üstündəyik. Yəni belə-belə bu birisləri də uyğunlaşdırarsınız. Başa düşməsəniz WhatsApp-da yaza bilərsiniz. Mistake detected. Find grammar and vocabulary mistakes. Həm dostlar, qrammatika səhvlərdir, həm də deyiliş səhvlərdir. Daha doğrusu yazılış. It is rain. Burada olacaq. It is raining. It is raining now. Olacaq. Çünki now varsa onda indi kitabımız zamandadır. 2. There are cloudy in the sky. Burada cloudy olmayacaq. Cloud yeni yeni su olacaq. Clouds in the sky. Baku is usually windy. Bakı adətən küləklidir. Windy. Daha sonra 4. Baku is a city of wind. Deməli, Bakı küləklər şəhəridir. Burada Baku is a city of wind. Burada mən yazmışam. Əslində o 3 cümləni, mistik detektivdə olan 3 cümləni mən özüm dedim. Onlar yəni tam bildim də. Amma bu 4-cü cümlə nəsə mənə aydın gəlmədi. Baxın, görüm dəftərimdə yazmışam. Yəni yazmışam isə deyim də sizə belə. Bir saniyə qoy, fasilə verim. Burada dostlar, windin axırında winds olmalıdır. Bəlkə is a city of wind. Winds. It is not snow now. Let's go out. Burada isə indi qar deyil. It is not snowy olacaq. Snow ya da mən burada dəftərimdə yazdığımı dostlar tapa bilmədim. Mən bizi tapsaydım bunu. Aha dostlar, tapdım. 4-cü cümlə idi. Baku is a city of winds. Hə, düz dedim mən. Winds olacaq. 5-də it is not snowing now. Burada snow-un axırına ing artırılacaq. Çünki now davam edici zamandadır. Let's go out. Gəlin gedək. 6-da da it is sun. Burada isə olacaq. It is sunny. Sunny, yəni günəşlidir də. Sunny. Let's go to the beach. Gəlin çimərliyə gedək. Belə tapşırıqlarımızı qurtardıq. İndi deyirəm ki, yaxşı bir videolar sizin üçün. Belə isə sağ olun, salamat qalın.